Ölkəmizdə tullantıların çeşitlənməsində, onların azaldılmasında və xam mal kimi yenidən istehsalında Balaxanı Sənaye Parkının böyük rolu var. Ümumiyyətlə, tullantıların azalmasına və onların xam mal kimi bizə sənaye parkına gələrək yenidən istehsal olunmasına əsas verir. Kartondur, plastikdir və digər əşyaların, tullantıların yenidən istehsal emal olunması, təkrar emal olunmasıdır. Ancaq bizə daha kreativ tullantılardan yeni məhsullarımız istehsal olunur. Təkrar istehsal sahəsinə maraq göstərən sahibkarlar üçün burada minbit işgüzar mühit yaradılıb. Balaxanı Sənaye Parkında işlənən mühərrik yağlarının, tullantı plastik butulkaların və digər bu kimi materialların təkrar emalı üzrə rezidentlər fəaliyyət göstərir. Tullantıda nə üçün biz geri dönüşüm edirik? Çünki bir geri dönüşümdə kartondan alınan məhsuldan 2 dəfə, 3 dəfə istifadə edə bilərik. Ancaq düşünün ki, meşələrimizin qırılması, yaşıl ciyərimizin zədələnməsi ekofəlakətə gətirib çıxarır. Hansı ki, kağızın, kartonun xam malı bizdə ağac məmulatlarındandır. Ümumi götürəndə sənaye parkında rezidentlərimiz üçün imtiyazlar var. Balaxanı Sənaye Parkı əldə edilən xam material və istehsal edilən məhsulların asanlıqla satış bazarına çıxmasına əlverişli imkan yaradır. Çərkəz Quliyev, Emin Əhmədzadə, Pərvin Xəlilova, Səhər Çağı.